Gümüş 605 ne senize asıl oldu? 70 asır. 70 asır. Firuze 1220. 1220 13. ayarmış. 13. asır. Nuray 705. Sekizinci asır. Hasan'la hansı menben övleri var idi? Vermedim. Hansı menben övleri var idi? Menbe. Maddi, görüntü, sayı, Aferin. Deməli, misal göstərə bilərsən maddi mənbə hansılar olur? bəli, məsələn, silahlar, əmək alətləri, Tamamilə doğru. Tuncay, bəs televizor, internet, telefon, bunlar hansı mənbə bunlar Bir de tekrar edebilirsiniz, internet zayıf. İnternet, televizor, telefon, bunlar mənbənin hansı növlərinə daxildir? Firadi, Firuze. Görüntülü. Bunlar görüntülü O mənbələr. görüntülü. Görüntülü, tamamilə doğru. Yaxşı uşaqlar, biz keçən dərsə yanınıza gəlirsə nisbətən gecikmişdik. Ona görə biz birbaşa mövzuya daxil olaq. Bu günlərim biz sizdən Azərbaycan haqqında danışacağıq. Azərbaycanın ən qədim keçmiş dövründən danışacağıq. Yəni hələ İlk dəfə insanların bu bölgəyə gəlməsindən danışacağıq. Və bəşər cəmiyyəti tarixin, bəşər cəmiyyətinin ilk dövrü olan ibtidai icma quruluşundan danışacağıq. Deməli uşaqlar, bu ekranı görürsünüz də. Bəli. Aha. Deməli bu ən qədim insanlar təxminən bu inkişaf xəttində inkişaf ediblər. Biz ibtidai icmadan danışacağıq. Bəşər cəmiyyətinin ilkin inkişaf dövrüdür. Ən qədim insanların cəmiyyətidir. İnsanların sürü və qəbilə halında yaşadığı dövrə deyilir. Niyə bu dövrə belə deyək ki, sürü və qəbilə halındadır? Çünki həm sürüdə, həm də qəbilədə insanlar bərabər idilər. Burada yəni varlı kasıb olmayıb, nə tapırdılarsa birlikdə yiyirdilər, birlikdə bölüşdürdülər. Ona görə sürü və qəbilə. Sürü nədir, qəbilə nədir? Bunu az sonra biləcəksiniz. Arxeologiya yeri gelmişken arxeologiyada maddi mənbələr əsasında öyrənən elmdir. O elmə görə ibtidai icma quruluşu 3 böyük dövrə bölünür. Daş dövrü, tunç dövrü, dəmir dövrü. Daş dövrü yəni paleolit, qədim daş dövrü deməkdir. Bölünür. Mezolit orta daş dövrü, neolit yeni daş dövrü. Bu 3 tane mərhələdən ibarətdir. Eneolit isə mis taş dövrü, o keçid dövrüdür. Daşdan tunç arasında. Yəni ərazi tarixdə mis dövrü yoxdur. Niyə yoxdur? Biz onu biləcəyik gələcək dərslərimizdə. Hələlik bilin, tunç var, erkən tunç, orta tunç, son tunç, sonra dəmir dövrü. Dəmir dövrü gələcək. Yəni bu ibtidai icma quruluşun dövrləşməsi bu qaydada da. Bilə təşəlləm. Daş tunç dəmirə, daş bölünür, qədim daş, orta daş, yeni daş. Qədim daş, yəni paleolit, o özü bölünür daha üç yerə. Alt paleolit, orta paleolit, üst paleolit. Alt paleolit, orta paleolit, üst paleolit. Paleolit sözünün mənası gümüş nə deməkdir? Paleolit sözünün mənası gümüş nə deməkdir? Qədim Aferin, paleolit özü qədim daşdır deməkdir. Bak bu günlərin biz sizdən birlikte qida elde etmek için toplaşmışlar. Başkaları birleştiren başka bir cihette yok idi. Azerbaycan'a en qədim insanın hayat izlerine rast gelinip Qarabağ'da. Qarabağ bölgesinde burada hazırda siz burada işare olmuş yer Füzuli rayonudur. Füzuli rayonu ise bizde Füzuli rayonu ise işğal altında da bilirsiniz 23 Ağustos 1993 ildə Erməni işğalçıları tərəfindən işğal edilib. Füzuli rayonu yaxınlığında bak ondan yuxarıda Xocavənd rayonu. Bak burada yerləşirdi uşaqlar. Azıq mağarası məhz o Xocavənd rayonu ərazisində yerləşib. Azıq mağarasını aşkar eləyən alim bizdə Məmməd Əli Hüseynov olub. O aşkar eləyib və o burada çox şey tapıb. Məsələn, daşdan müxtəlif əmək alətləri tapıb. Yeri gəlmişkən Azıq mağarası ətrafında quru çay keçir. Yəni çayın adıdır. Onun ətrafında insanlar yaşadığına görə
alt paleolit dövrü Azərbaycan tarixində Quruçay mədəniyyəti adlanır. Quruçay mədəniyyəti, yəni alt paleolit Quruçay mədəniyyəti ilə adlanır. Deməli, bu dövrdə orada ocaq izləri aşkar edilib. Yəni, bizim Məhəmməd Əli Hüseynov onu aşkar etmişdi. 700 min il bundan öncə yanan bir ocağın izləridir. Uşaqlar, ocaq izi yeri gəlmişkən onu təbiətdən hazır şəkillərdə etmişik. Yəni, insanlar təbii yolla od əldə ediblər. Yəni, insan özü düzəltməyib. Yəni, insan özü hazırlayarsa ona deyirlər süni yolla od əldə etmək. Təbiətdən hazır tapdıqları üçün deyirlər təbii yolla. Məhəmməd Əli Hüseynov alt sənə sümini 1968-ci ildə Azıq mağarasında aşkar etmişdi. Və təxmini hesablamalara görə 350-400 min il bundan öncə yaşamışdı. Bax, mən Fəxrim, sənin yadındadır mı? Keçən il 5-ci sinifdə biz öyrənmişdik ki, bax, Məhəmməd Əli Hüseynovun aşkar etdiyi o alt sənə sümini hazırda hardadır? Fəxrim? Bir mətində? Tarix müzeyində, müəllim. Tamamilə doğru, tarix müzeyində saxlanılır, tamamilə doğru. Düzdür, Məryəm Abdullayeva. Bəli, müəllim. Məryəm Abdullayeva, Azıq mağarasında Məhəmməd Əli Hüseynov bu alt sənə sümindən başqa daha nə tapmışdı? Müəllim, o düzləri, heyvan sümükləri. Aa, heyvan sümükləri də aşkar etmişdi, tamamilə doğru. Sonu müəllimizə onu gəlməmişdik, amma keçən ildən bu sizin yadınız olmalı idi, tamamilə doğru. Firuzə, Azıq mağarası ətrafında insanların o yaşadığı yerə görə alt paleolit dövrünü Azərbaycan tarixində necə adlandırırlar? Firuzə, alt paleolit dövrü Azərbaycan tarixində necə adlanır? Alt paleolit dövrü mənim. Ha. Çay mədəniyyəti. O, quru çay mədəniyyəti, tamam, oradan keçən çaya görə, tamamilə doğru, quru çay mədəniyyəti. Mətin Hacızadə. Vaxt aparmayın. Mətin, Azərbaycanda alt paleolit dövründə yaşayan insanları necə adlandırırlar? Onlar daşdan əmək aləti düzəldə bildikləri üçün onları necə adlandırırlar? Ümumən necə adlanır? Gümüş desin. Bacarıqlı insanlar. Tamamilə doğru, onlara bacarıqlı insanlar deyirlər uşaqlar. Deməli, təxminən 20-22 yaşlı qıza aid olub bu alt sənə sümüyü 350-400 min il bundan əvvəl yaşayıb və ona azıq antrop, yəni azıq adamı adı veriblər uşaqlar. Azıq adamı ovçuluqdan məşğul olurdu, yığıcılıqdan məşğul olurdu. Ovçuluq və yığıcılığa yeri gəlmişkən mənimsəmə təsərrüfatı deyilir. Yəni, təbiətdən hər şeyi hazır şəkildə mənimsəyirlər. İnsan özü işini düzəltmir. Heyvandır, tut ye, balıqdır, tut ye, yığıcılıq, topla ye. Ya buna deyə mənimsəmə. İkinci adı da var onun. İstilak. Yanınızda vərək və qələm qoyun. Lazım olan məqamları qeydlər eləyin. İstilak. Yaxud da mənimsəmə təsərrüfatı. Azıqda tapılan müxtəlif heyvanların sümükləridir. Burada ayı, kərkədan, qaban, şir, keçən il 5-ci sinifdə də yadınız edilsin. Azıq mağarasında uşaqlar alimlərin diqqətini cəlb edən daha bir tapıntı var və bu ayı kəlləsidir. Deməli, bunun üzərində xüsusi bir cızıqlar var idi. Alimlər düşünürlər ki, da insanlar ola bilsin ibtidai dini təsəvvürləri yaranırdı. Amma tam yaranıb deyə bilməli ya, bu din var idi alt paleolitdə. Sadəcə yaranırdı. Çoxlu əməkdaş alətləri tapılmışdı Azıq mağarasında. Taxmaq daşı, dəvə gözü, bunlar hamısı daşların müxtəlif daş variantlarıdır. Deməli, ilk insanlar ümumi olaraq bacaran insanlar deyirlər. İlk məşğuliyyətlər ovçuluq, yığıcılıq, yəni mənimsəmə təsərrüfatıdır. İlk əmək alətləri daşdan hazırlayırdılar. Ən qədim insanların birləşib yaratdığı birliyə ulu icma deyirdilər. Quruçay mədəniyyəti Azıq mağarası ətrafını inkişaf edirdi. Məhəmməd Əli Hüseynov Azıq mağarasının tapan adamı idi.
Biz tabii ki bugün alt palet dövrünü sizden araştırdık. Biz tabii ki növbəti derslerimizde İbtidai zaman diğer dövrlerine bakacağız sizden. Bak şimdi burada ben size demeli ekranı görürsünüz de uşaqlar. Bəli görürüm. Demek 6. sinifə daxil olduqdan sonra 6. sinifə daxil olduqdan sonra burada dərslərə daxil olursunuz. Alt paleolit dövrünü mən sizə burada kitab halında təqdim edirəm ki, buradan da girib oxuya bilərsiniz. Elə məncə buradan oxusanız sizə daha rahat ola bilər. Çünki konspekt şəklindədir başa düşən halları. Bax fikir verin burada deməli alt paleolit dövrü. Demek burada görəcəksiniz ibtidai icma, yəni insanlar sürü qəbilə tayfanda yaşadığı dövrdür. Daş tungstemiz. Bu hissənin yazısı gəlmir, dedik ibtidai icma daş dövrünə bölünür, tungst dövrünə bölünür, dəmir dövrünə bölünür. Bu hissələri sizlə bərabər bildik. Ay sağ olun. Sonra biz burada hər birin dövrləşməsi var. Bu yəni kitab halında olduğu üçün siz girib buna hər dəfə baxa bilərsiniz. Bax niyə Azərbaycana ən qədim insanlar məskən salmışlar? Şirin su qaynaqları, təbii mağaralar, bitki heyvanat aləmi. Burada bir daha sizə onu göstərir. Və daha sonra burada Azərbaycanda abidələr haqqında söhbət açılır ki, ən qədim insanlar mağaralarda yaşayıblar. Harada mağaralar olub? Məsələn, təkcə paleolit dövrünə aid 40-a yaxın mağara var. Qarabağda azıq var, dağlar var. Qazaqda damcılı daş salaqlı var. Lerikdə buzeyir var, Naxçıvanda qazma var, Kərbəzədə zar var, Mingəçevirdə qaraca var. Bunlara baxırsınız. Sonra bu hissədə bax deyir ki, yəni Azərbaycanda ümumiyyətlə tariximizi öyrənirik. 7 milyon il bundan əvvəl təxminən Azərbaycanda bitki və heyvanat aləmi yaranmağa başlayıb. 3 milyondan 700 min il bundan əvvəldə isə ilk insan dəstələrinin yaşaması üçün şərait yaranıb. Amma Azərbaycanda ilk insanlar 1,5 milyon il bundan əvvəl gəlmişdi. Bir mətn, niyə Azərbaycanda ilk insanlar gəlmişdilər? Ən qədim insanlar yeri gəlmişkən Afrikada yaranıb. Sonra oradan dünyaya səpələnib. Səpələnəndə onların bir hissəsi Azərbaycana gəlib. Niyə bir mətn gəlmişdilər bizə? Bir mətnim yoxdur. Tunzay desin. Məlim, çünki bizim hava həm heyvanlarımız necə deyim, hə heyvanlarımızın... Baba bu hissə tamamilə doğru deyilsən. Bitki heyvanat aləmi. Heyvanlarımızın zənginliyi, təbii mağaralar. Su qaynaqları. Mağaralar, su qaynaqları tamamilə doğru. Və sonra alt paleolit şola fikir verirsiniz. Bak burada da ən qədim insan izması, ulu izma, yəni insan sürüsüdür. Mənimsəmə təsərrüfat. Bu da hər birin ya bazılar insan fikir verir, onu da açıqlamasını verir. Ulu izmanın açıqlaması var. Mənimsəmə təsərrüfatın açıqlaması var. Sonra Məhəmməd Əli Hüseynov azıqda nə tapıb, o da yazır və ən vacib məqamlardan biri bizim mağaraların hamısının yerini xəritədə bilmək. Yəni onların yerin bunların şəklini çəkmək lazım deyil inşallah. Bunlar hamısı sizdə var. Bax bir yaxda sizə dedim, daxil olacaqsınız tarixə. Tarixə daxil olduqdan sonra burada sol tərəfdə fikir verirsiniz, dərslər və resurslar var. Dərslərin içərisində məsələn dərs var. Alt paleolit dövrü girib buradan oxuyasınız. İndi bir dənə zəhmət olmasa biz bura girib test eləyəcəksiniz. Burada hələ ki indi oldu mənim. Yox, hələ görsənmir, tələsməyin. Hələ görsənmir. İndi o testi eləməmişdən hələ mən yəni hüquq verim ki eləyə bilərsiniz. Ona qədər mən sizə hələ bəzi bir suallarım olacaq. Deməli, Firuzə, alt paleolit dövründə Azərbaycanda ən qədim insanlar harada yaşamışdı dediyimiz kimi? Alt paleolit dövründə ən qədim insanlar mağaralarda yaşamışdı. Azərbaycanda alt paleolit dövrünə aid hansı mağara var? Azıq mağarası var. Bir dənə. Tağlar mağarası var. Bir dənə azıq. Yəni, alt paleolit dövründə yalnız azıq mağarasıdır. Düzdür. Azıq mağarası. Azıq mağarasını kim aşkar etmişdi Firuzə? Azıq mağarasını Məhəmməd Əli Hüseynov aşkar etmişdi. Düzdür. Yaxşı. Deməli Gümüş Azıq mağarasında Məhəmməd Əli Hüseynov 5 dənə tapıntı var idi. Nə tapıntılar idi onlar?
20-22 yaşlı kızın at ismini, ot, heyvanlar ve daş. Heyvanların özlerini tapıblar. Heyvanların sümükleri. Ya hansı heyvanların sümükleri səncə, gümüş? O qulaq, ovladıkları heyvanlar yoxsa əhliləşdirdiyi heyvanlar? Ovladıkları. Aferin. Yəni azıq adamı heyvan əhliləşdirə bilərdi mi? Hayır. Azıq adamı nitqə malik idi mi? Danışa bilirdi mi? Hayır. Azıq adamı od ocaqdan istifadə edə bilirdi mi? Od ocaqdan Ocaq. Edə bilirdi. Bəs hansı yolla tapırdı ocaq odu? O, təbii yolla. Təbii yolla, tamamilə doğru, təbii yolla aşkar edirdi, düzdür. Yaxşı. Bir dənə ekrana uşaqlar sual gəlir. O suallar mən güman etmirəm ki, səhv yazarsınız. Amma deyin, tez görüm. Azıq mağarasında aşkar edilib. Mən yazdım məllim. Çox gözəl, çox gözəl. Mən səmi 5 saniyə saxlayaq. Saxlayaq və 8 deməli nəfərimiz hamısı doğru cavab yazıb. Təşəkkür edirəm. Heç kim qaya rəsimləri yazmayıb. Bəs kimin yadında idi? Qaya rəsimləri harda olub bizdə məşhur? Mən deyə bilərəm, onlar deyim. Deyə sən. Mən də bilərəm. Qobustan. Tamamilə doğru. O O, Qobustan bölgəsindədir. Əla. Yaxşı. Məryəm Abdullayeva. Məryəm Abdullayeva. İbtidai icma quruluşu hansı dövrlərə bölündü dedik? Məlim, daş dövrü, tunç dövrü və dəmir dövrü. Daş, tunç, dəmir. Düzdür. Daş dövrü hansı dövrlərə bölünür? Məlim, paleolit, mezolit, neolit və eneolit. Paleolit, mezolit, neolit. İbtidai icma quruluşuna aid ilk insanlar var idi 7 milyondan 3 milyon arasında. Aha, Firuzə deyil. Məlim, yox idi. Məlim, hələ onda bitki və heyvanat aləmi yaranırdı. Bəs, Həsənli, nə vaxt gəldi Azərbaycana ki insanlar? Mənə 700 milyon, yox, 7 milyon. Yox. İlk insanlar, gümüş, gümüş. 350-400 milyon. Gümüş. Fira. Məlim, məlim. Məlim, 3,2 milyon bundan əvvəl. 3 milyon il bundan əvvəl ilk insan Afrikada yaranıb. Azərbaycanda isə 3 milyondan 700 min il arasında ilk insanların yaranması üçün şərait olub. Amma ilk insan konkret nə zaman gəldi? Bir dəqiqə, hardan girəyim mən? Tarixə daxil olan resurslarda alt paleolit dövrü. Hə, Aha, şey. Bahar görə neçə nəfər başladı? 7 nəfər artıq başladı testə. Afərin. Yeddi nəfərimiz başlayıb. Mən burada izləyə bilirəm kim hansı sualları cavab da yazır. Mən diqqətdən baxıram. Mənim alt paleolit dövrü. Alt paleolit dövrü, tamamilə doğru.